Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Azerbaycan'da 5.1 magnitudalı zəlzələ olub. Bu barədə Azerbaycan Milli Elmlər Akademiyası nəzdində Respublika Seismoloji Xidmət Mərkəzindən bildirilib. Mərkəzin verilənlərinə əsasən seysmo hadisə Bakı vaxtı ilə saat 22:05-də qeydə alınıb. Xəbər verir ki, zəlzələ Saatlı, Ağcabədi, Zərdab və ətraf rayonlara hiss olunub. Ətraflı məlumat veriləcək.